düşdücə istiot, duz və turşu qatqısından ibarət qatqı ilə tama gətirilir. Bunun içərisi çölü yaxşı-yaxşı duz turşuya boyanır. Bu bir kənara qoyularaq növbəti dəfə çəkilmiş soğan, çəkilmiş qozdan istifadə olunaraq eyni zamanda istiot, duz və turşudan ibarət ləvəngin hazırlanır. Burada digər vacib məsələ ləvənginin duzunun az vurulmasıdır. Çünki cücəyə əvvəlcə vurulan duz turşu ləvəngə keçərək onun dadını biraz aşır edə bilər. Yaxşı-yaxşı qarışdırıldıqdan sonra cücənin qarnına qoyulur. Hazırlanmış ləvənginə müəyyən qədər götürülüb cücənin qarnına qoyulur və təndirə vermək üçün hazır vəziyyətə gətirilir. Təndirdə bişən ləvəngi toyuq xüsusi ətri və dadı ilə fərqlənir. Dədə-babadan təndirdə közün İstisinə bişən çörəyin ətri necə gəlirsə, cücənin də orada hər tərəfli bir dəfəlik bişməsi peçdə bişdiyindən qat-qat yaxşı olur. Peç qurudur, təndirdə isə vamla bişir. Hazır olduqdan sonra ətri dörd bir yana yayılan lənkəran ləvəngisini plovla və ya təndir çörəyi ilə yemək daha ləzzətli olur. Nurani Tərlanqızı, Səda Kərimli, Şahin Mirzəyev, Lənkəran.